Sürücülərlə piyadalar bəzən bir-birlərini qarşılıqlı ittiham edirlər. Hansı tərəfin haqlı olduğunu aydınlaşdırmaq çətin olsa da, aydın olan qorxunç rəqəmlərdir ki, ötən il ölkə ərazisində 329 nəfər məhz maşın vurmasından dünyasını dəyişib. Ani diqqətsizlik ucbatından dünyasını dəyişən və ya ağır xəsarət alan insanların sayı hər il artır. Sürücülərlə yanaşı piyadaların da yola diqqət yetirməsi çox vacibdir. Statistika kifayət qədər narahat olmağa səbəb verir. Ötən il piyadaların vurulması ilə bağlı 816 nəqliyyat hadisəsi baş verib. Bu ilin yanvar ayında isə 86 piyada vurulub, nəticədə 35 nəfər həlak olub, 54 nəfər isə yaralanıb. Piyadalarımız bir qədər nəzərə almalıdırlar ki, avtomobilin piyadanı vurması nəticəsində çox nadir hallarda görürsünüz ki, onun həyatını xilas etmək mümkün olsun. Yəni, bunun rəqəmlər də göstərir ki, 329 nəfərdən 325-i avtomobil vuran kimi dərhal hadisə yerində dünyasını dəyişib. Təkcə fevral ayında, yəni fevral ayının birindən 12-sinə dək Respublika ərazisində 27 piyada vurma hadisəsi qeyd alınıb və nəticədə 13 piyada dünyasını dəyişib, 17 nəfər isə xəsarət alıb. Piyadaların vurulmasına heç də hər zaman sürücü və ya piyada ehtiyatsızlığı səbəb olmur. Yol infrastrukturunun əlverişsiz olması, sürücülərin piyada keçidini vaxtında görməsinə mane olan dirək və ya yaşıllıq da bədbəxt hadisəni qaçılmaz edir. Mütəxəssislərin fikrincə bu yolda salınan həmin gördüyünüz yaşıllıq aşağıdan gələn sürücülərin qarşıdakı piyada keçidini görməsinə əngəl olur. Gördüyünüz kimi burada yol nişanı quraşdırılıb, piyada keçidi yol nişanı əslində düzgün quraşdırılıb, yəni keçidin yanında quraşdırılmalıdır. Amma sürücü onu əvvəldən hardasa bir 100-150 metr əvvəldən görə bilməlidir. Görməlidir ki, ona uyğun hərəkət edə bilsin, qavraya bilsin. Amma burada nə baş verir? Məsələn, bax, oradan dönən maşınları görürsünüz. Yalnız 10 metr məsafə qalmış sürücü onu görə bilir. Burada amma əslində bu hərəkət necə təşkil olunmalı idi? Bu ağaclar, gördüyünüz o ağaclar orada olmamalı idi. O balaca, yaşıl, həmişə yaşıl ağaclar orada olmamalı idi ki, sürücü artıq o yoxuşu qalxanda rahat şəkildə burada keçidi keçə bilən, keçməyə başlayan piyadaları görə bilsin. Bax, bura parkdır. Yay, qış, bura ailələr gəlir, uşaqlar gəlir. Burada nə qədər, belə deyək, piyada vurma hadisələri baş verib. Ekspert Elməddin Muradlı qeyd edir ki, bu kimi halların baş verməməsi üçün müxtəlif qurumlar birgə işləməlidir. Yol kənarında piyada keçidlərinin ətrafında parklar salınarkən diqqət yetirmək lazımdır ki, əkilən ağaclar sürücülərin məlumatlandırıcı nişanları görməsinə mane olmasın. Ekologiya və Təbii Sərvətlər Nazirliyi, Bakı Nəqliyyat Agentliyi, Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyi və Dövlət Yol Polisi bu məsələlərlə bağlı birgə bir kompleks bir layihə hazırlamalıdır və bu layihə üzrə də mütəmadi işlər getməlidir. Vətəndaşlardan daxil olan müraciətlər araşdırılmalıdır, özləri şəhərdə müşahidələr aparmalıdır və Yaşıllaşdırma İdarəsinin nümayəndələri ilə birlikdə bu məsələlərə bir kompleks yanaşma tələb olunur. Vaxtsız ölümün pəncəsindən qurtulmaq üçün yol hərəkəti qaydalarına riayət edin. Yeraltı və yerüstü keçidlərdən istifadə etməyə çalışın. Çünki iş işdən keçdikdən sonra günahkarın siz və ya sürücü olması öz əhəmiyyətini itirir.